Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Şuşa, Laçın, Kəlbəcər, həmçinin azad edilmiş digər ərazilərdə dislokasiya olunan birlik və birləşmələrin qərargahları ilə video konferans rejimində əlaqə saxlayıb. Bu barədə reporta Müdafiə Nazirliyindən bildirilib. Zakir Həsənov Azərbaycan və Türkiyə hərbi qulluqçularının iştirakı ilə rabitə qoşunlarının birgə taktiki xüsusi təlimlərinin gedişi ilə bağlı müvafiq tapşırıqlar verib. Qeyd edək ki, Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin təsdiq etdiyi plana əsas Azərbaycan və Türkiyə hərbi qulluqçularının iştirakı ilə rabitə qoşunlarının birgə taktiki xüsusi təlimləri davam edir. Təlimlərin növbəti mərhələsini izləmək məqsədi ilə aprelin 7-sində təlim döyüş tapşırıqlarının yerinə yetirilməsi rayonuna gələn Müdafiə Naziri General Polkovnik Zakir Həsənov ərazidə açılmış səhra idarəetmə məntəqələrində olub. Təlimin təşkili və gedişi ilə maraqlanıb. Müdafiə Nazirinə bölmələrimizin sərəncamındakı taktiki strateji səviyyədə olan ən müasir rabitə avadanlıqları təqdim edilib.